Hazırda Azərbaycan iki beynəlxalq qiymətləndirmə tədqiqatında iştirak edir. PISA və TIMSS. TIMSS beynəlxalq şagird nailiyyətlərinin qiymətləndirilməsi üzrə assosiasiya tərəfindən hər 4 ildən bir keçirilir. Bu qiymətləndirmədə 60-dan çox ölkə iştirak edir. TIMSS riyaziyyat və təbiət elmləri üzrə tendensiyaları ölçən qiymətləndirmədir. Təbiət elmləri deyəndə biz Azərbaycan üçün nəzərdə tuturuqsa 4-cü siniflərdə həyat bilgisi, 8-ci siniflərdə isə kimya, fizika, biologiya və coğrafiya fənləri nəzərdə tuturuq. İndiyə qədər ancaq 4-cü siniflərlə iştirak edib Azərbaycan, bu ildən etibarən isə həm 4-cü siniflər, həm də 8-ci siniflər iştirak edəcək. Bu il ilk başqa bir yenilik ondan ibarətdir ki, şagirdlər kompüter əsaslı verir imtahanı. Biz hal-hazırda əslində TIMSS 2023 beynəlxalq qiymətləndirməsinin imtahanını edirik. Bir il əvvəlcədən, yəni 2022-ci ildə isə bütün iştirak edən bütün ölkələrdə sınaq mərhələsi keçirilir. Hal-hazırda sınaq mərhələsidir. Bu səbəbdən belə deyim, şagird sayı nisbətən azdır. Əsas mərhələdə isə ən azı 6000 nəfər 8-ci sinif şagirdi, ən azı 6000 nəfər 4-cü sinif şagirdi imtahana cəlb olunacaq. İmtahan hələ ki yaxşı keçir. Artıq 2 fərqli sinifdən qiymətləndirmə həyata keçib. Şagirdlər onlara lazım olan kompüterlərlə təmin olublar. Həmçinin internetə çıxışları olduğundan görə onlar yəni şagird sorğularda iştirak edə bilirlər. Kamran hansı fəndən imtahan verirdi? İndi həyat bilgisindən. Testlər maraqlı idi. Nə xoşum gəldi. Çətin deyil suallar? Yox. Mən üçün asandı. Neçə sual idi? 25. Aylin hansı fəndən imtahan verirdi? Riyaziyyatdan. Çətin deyildi ki? Xeyr. PISA beynəlxalq qiymətləndirilməsi isə Azərbaycanda 3 ildən bir təşkil edilir. Bu qiymətləndirmədə Bakı üzrə 180 ümumi təhsil müəssisəsindən həm Azərbaycan, həm Rus bölməsi üzrə 8000-ə yaxın şagirdin iştirakı planlaşdırılır. PISA dünyanın ən iri miqyaslı beynəlxalq qiymətləndirilmələrindən biridir və bu, dünya üzrə 15 yaşlı şagirdlərin oxu, riyaziyyat, yaradıcı düşüncə və təbiət elmləri üzrə bilik və bacarıqlarını ölçür. Eləcə də onların bu bilik və bacarıqları real həyatda tətbiq eləmələrini qiymətləndirir. İmtahan mərhələsi 2 hissədən ibarətdir. Birinci hissə 2-60 dəqiqədən, yəni bura daxildir oxu, riyaziyyat, yaradıcı düşüncə və təbiət elmləri. İkinci hissədə isə yaradıcı anket sorğusundan ibarətdir. PISA imtahanı üzrə sınaq mərhələsində 63 ümumi təhsil müəssisəsindən 2850 nəfər şagird iştirak edib.